Azərbaycanı qarşıda gözləyən təhlükələr nədən ibarətdir? Şuşa və eləcə də döyüşlər nəticəsində qazandığımız ərazilərlə bağlı düşmənlərin planı nədən ibarətdir? Bu və digər aktual mövzuları biz Bakıdan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Bəy Kərimli ilə müzakirə edəcəyik. Lakin bu çox vacib müzakirə keçməzdən əvvəl hamınızı bu yayımı bəyənib paylaşmağa dəvət edirəm. Bəyənirik və maksimum paylaşırıq. Beləliklə, Əli Bəy, ilk sualım bundan ibarətdir. Sizcə bu üç tərəfli sazişin imzalanmasından artıq 7 həftə sonra yenidən mövqelərimizə hücum oldu və şəhid verdik. Sizcə belə də olacaqmı? Hörmətli Sevinç xanım, hörmətli tamaşaçılar, hər birinizi ürəkdən salamlayıram. Çox təəssüf ki, ötən müddət ərzində biz atəşkəsin dəfələrlə pozulmasının şahidləri olduq. İndi məlum olur ki, noyabr ayının 26-sında, dekabr ayının 8-sində, 11-sində və nəhayət 27-sində bizim mövqelərimizə düşmən hücum eləyib. Hər dəfə biz şəhidlər vermişik və bir müddətdən sonra həmin o hücumlar dəf olunub. Deməli ki, Rusiya sülh məramlıları öz vəzifəsinin öhdəsindən gələ bilmir. Çox təəssüf ki, indi bizim yaşadıqlarımızın bünövrəsi, kökü 10 noyabr üç tərəfli bəyanatında qoyulub. O zaman xalqımıza inandırırdılar ki, düşmən tamamilə təslim olub, kapitulyasiyanı qəbul edib. Artıq yoxdur düşmənin ordusu. O zaman bizi inandırmağa çalışırdılar ki, daha təmas xətti də olmayacaq. Azərbaycanın ərazi bütövlüyü də tam təmin olunub. Amma biz o sazişlə tanış olanda gördük ki, yox, düşmən bizim torpaqlarımızda ilişib qalacaq və Rusiyanın əslində sülh məramlı adı altında ölkəmizə qayıdışı da onlara bu şəraiti yaratmaqdan ötürüdür. Çox təəssüf ki, son 2 aya yaxın dövr ərzində bizim yaşadıqlarımız həmin o zamanki bizim ilkin təhlilimizin doğru olduğunu göstərdi. Ona görə təəssüf deyirəm ki, kaş şeyib yox, bizim o zamanki dediklərimiz özünü doğrultmazdı. Kaş ki, Azərbaycan bütün qalan torpaqlarda da dövlət suverenliyini təmin eləmiş olaydı. Amma olmadı və biz haqlı çıxdıq ki, Rusiya qoşunları elə o niyyətlə Azərbaycana gəlib. Və bu siyasət davam eləyəcək. Niyə davam etməsin axı? Baxın, bu qədər həyasızcasına bizə hücumlar edilir dalbadal. Əslində, döyüş meydanında darmadağın edilmiş ordunun qalıqlarından sanki onları zorla tutub dəstələr yaradıb göndərirlər bizim üstümüzə. Sonra onlar dəstə-dəstə bizim əsgərlərimizə əsir düşürlər. Amma yenə hansısa bir qüvvə onları toparlayır, onlara ürək-dirək verir və yenidən göndərir üstümüzə. Çünki bu işin arxasında duran qüvvə var. Rusiya bunu istəyir və çünki Azərbaycan rəsmən bu siyasətə ciddi etiraz etmir. Təsəvvür eləyin ki, atəşkəsin pozulması ilə bağlı Türkiyə hökumətinin Xarici İşlər Nazirliyinin, Müdafiə Nazirliyinin bəyanatları verilir. Azərbaycan tərəfindən heç bir rəsmi reaksiya yoxdur. Atəşkəs pozulur, əskərlərimiz öz torpaqlarımızda şəhid edilir. Quldurlar meydan suluyur, bir-birinə medal verirlər, mükafat verirlər. Hər fürsətdə Rusiya sülh məramlıları o uydurma rejimin bayrağını çalışırlar, bizim gözümüzə soxsunlar. Ki o, həmin o uydurma rejimi ayaqda saxlayırlar. Amma biz dövlət səviyyəsində buna heç bir reaksiya vermirik. Heç bir reaksiya vermədiyimizə görə, atəşkəs pozuntularını müzakirə etmədiyimizə görə, Rusiya silahlı qüvvələrinin öz mandatından kənara çıxmalarını müzakirə mövzusu etmədiyimizə görə bu siyasət davam edir. Hansı haqla onlar üç tərəfli bəyanatı o şəkildə təfsir elədilər ki, erməni silahlı qruplaşmaları Azərbaycan torpaqlarında qalsın? Çox aydın şəkildə yazılmışdı axı həmin sazişin 4-cü maddəsində erməni silahlı qüvvələri çıxdıqca fikir verin, erməni silahlı qüvvələri, yəni həm Ermənistanın, həm
Qarabağdakı oyuncaq rejimin silahlı qüvvələrə çıxdıqca paralel şəkildə Rusiya sülh məramları gəlməli idi. Nə oldu? Niyə o qüvvələr çıxmadılar? Ermənistan çox nümayişkarana şəkildə qüvvələrini saxlayır orada. Qarabağın özündəki həmin oyuncaq rejimi dirildirlər, onlara silahlı qüvvələr düzəldirlər. Və çox təəssüf ki, bunlar hamısı Azərbaycan üçün yeni məhrumiyyətlərə səbəb olur. Bir tərəfdən xüsusi bir proqramla dünyanın hər yerindən Qarabağa ermənilər köçürülür. Sanki Rusiya silahlı qüvvələrinin əsas vəzifəsi həmin ərazini ermənilərlə məskunlaşdırmaqdır. Eynən mənim yadıma salır Azərbaycanın bölünməsindən sonra 1828-ci il Türkmənçay müqaviləsindən sonra necə Qarabağa, necə indiki Ermənistan ərazisinə dünyanın hər yerindən, yaxın şərqdən erməniləri Çar Rusiyası köçürüb gətirirdi ki, sonradan orada həm İrəvan quberniyasında demografik vəziyyəti dəyişsin, həm Qarabağda demografik vəziyyəti dəyişsin, eyni siyasəti bugün Rusiya sülh məramları həyata keçirdir. Biz buna etiraz eləyirik. Azərbaycan ictimai rəyi buna etiraz eləyir. Amma Azərbaycan hökuməti etiraz eləmir. Azərbaycan parlamenti, Azərbaycanın nazirlikləri, Azərbaycanın dövlət rəhbərliyi bu barədə danışmır. Üstəlik, dövlət himayəsində olan Sosial Strateji Araşdırmalar Mərkəzi adı altından xalqımıza böhtan atırlar ki, güya xalqımızın 35%-i Rusiya sülh məramlarının Azərbaycana gəlişini dəstəkləyirmiş. Harada da 35%? Kimdir o 35%? Niyə bu xalqa böhtan atırlar? Niyə açıq şəkildə Rusiyaya deyilmir ki, Azərbaycan xalqı onların oyunlarını başa düşür? Onları istəmir öz torpaqlarında görmək. Niyə hər dəfə atəşkəs pozulanda, bizim əskərlərimiz, zabitlərimiz şəhid olanda deyilmir ki, siz deməli öz işinizin öhdəsindən gəlmədiniz? Nəyə görə gəliblər onlar Azərbaycana, Qarabağ torpaqlarına? Ermənilərə ev tikməyə, ermənilərin su sistemlərini, istilik sistemlərini bərpa etməyə mi gəliblər? Onlar üçün uydurma, dövlət qurmaq üçün mü gəliblər? Yoxsa atəşkəsi təmin eləmək üçün gəliblər? Tam məsuliyyətlə deyirəm ki, bütün bu 7 həftənin ərzində baş vermiş insidentlərin hər biri nə zaman bizim əskərlərimizə hücum olubsa, bunun hamısı Rusiya ilə koordinasiya olunmuş, hətta onların istəyi ilə edilib. Ermənistan ordusu o halda deyil. Və mən növbəti suallarda bu barədə danışaram. Əslində, bu saat Qarabağda qalmış qüvvələrə rəhbərlik Rusiyanın əlinə keçib. Heç Ermənistanın indiki hökuməti oranı idarə edə bilmir. Artıq oradakı idarə etmə, o cümlədən o qondarma rejimin tabirliyində qalmış silahlı terrorçu dəstələrin üzərindəki rəhbərlik de-facto Rusiyanın əlindədir. Və Rusiyanın istəyi ilə həmin o pozuntular baş verir. Məqsəd nədir? Məqsəd keçmiş öz aləmlərində o uydurduqları Dağlıq Qarabağ Muxtar vilayətinin sərhədlərinə qədər bizdən o torpaqları almaq. Açıq bunu danışırlar. Rusiyanın himayə elədiyi həmin o separatçı siyasətçilər açıq deyirlər ki, hədəfimiz Şuşa və Hadrutdur. Və bütün bu təxribatların törədilməsində ikili məqsəd var. Rusiya sülh məramlarının sayını artırmaq, Azərbaycanlıların bölgəyə köçməsinə, yaşamasına, məskunlaşmasına mane olmaq və Şuşa və Hadrut üçün təhlükə yaratmaq.
bəyənir, paylaşırıq. Növbəti sualımız 10 noyabr sazişi. Tərəflərin qaldığı yerdən mövqelərinin saxlanması nəzərdə tuturdu. Lakin 10 noyabrdan keçən müddət ərzində biz qazandığımız mövqelərin, o cümlədən qarşı tərəfə strateji üstünlük verən mövqelərdən geri çəkildiyimiz görünür. Məsələn, Qırmızı Bazar, Qarqar, Şuşa kənd, Cəmiyyət, Xocalı istiqamətində Naxçıvanlı, Pir Cəmal, Qarakənd Xocavənddə, Heşan, Axkənd və digər ərazilər bizim nəzarətimizdə olub, bu barədə yüksək hakimiyyətə hesabat verilsə də daha sonra bizim bu ərazilərdən geri çəkildiyimiz görünməkdədir. Sizcə biz bu müharibədə qazandıqlarımızı atəşkəsdə itirə-itirə gedəcəkmi? Bilirsiniz, hal-hazırda Azərbaycanın Rusiya ilə münasibətlərində baş verənlər mənim yadıma 1988-91-ci illəri salır. Həmin dövrü xatırlayan adamlar mənim yanlış deməyimə imkan verməz, onlar şahidlik edərlər. O zaman Azərbaycan Respublikasına rəhbərlik eləyənlər bizim hüquqlarımızın pozulması ilə bağlı hər şeyi susar, Rusiyanın rəğbətini qazanmağa çalışardılar ki, biz etiraz etməyək, biz hüquqlarımızın pozulması haqda ucadan danışmayaq, ucadan danışanları təqib eləyək, tək Rusiyanın rəğbətini biz qazanmış olaq. Sübut eləyək Rusiya ki, biz Ermənistandan daha yaxşı dostuq sizə. Bax, indi eyni siyasət davam eləyir. Ona görə də əslində Azərbaycan döyüş meydanında əldə elədiyi, sizin də göstərdiyiniz kimi, bəzi strateji, önəmli mövqeləri hal-hazırda Rusiya sülh məramlarının öhdəsinə buraxıb. Əlbəttə, bunun izahatı verilməlidir. Necə oldu ki, rəsmən bizim ordumuzun azad etdiyi torpaqlar indi bizim nəzarətimizdə deyil. Onu kimsə bizdən vuruşaraq mı alıb? Vuruşub alıbsa, niyə görə atəşkəsin pozulmağından danışmayıb Azərbaycan rəhbərliyi? Ha, nə vaxt olub o döyüşlər? O torpaqlar hansı döyüşlərin nəticəsində əlimizdən çıxıb? Yox, əgər biz bunu özümüz vermişiksə, bunun bir izahatı varmı? Xüsusən belə bir strateji bölgələr, Şuşanın ətrafında olan, olduqca Şuşanın müdafiəsi üçün vacib olan strateji nöqtələr necə verilə bilər Rusiya sülh məramlılarına? Aydın deyilmi ki, Rusiya sülh məramlıları və erməni separatçıları eyni subyektdir? Onlar ikisi birlikdə hərəkət edirlər. Rusiya sülh məramlılarının nəzarəti ilə erməni silahlı qüvvələrinin nəzarəti eyni şeydir. Ona görə də hesab edirəm ki, bu məsələ ilə bağlı Azərbaycan hakimiyyəti xalqa izahat verməlidir. Ümumiyyətlə, Rusiyaya münasibət aydınlaşmalıdır. Nəhayət, Azərbaycan hakimiyyəti müəyyənləşdirməlidir. Rusiya ilə Azərbaycanın münasibətləri necə qurulub? Bir tərəfdən deməli, biz bu 10 noyabr üç tərəfli bəyanatını tənqid eləyəndə Rusiyanın silahlı qüvvələrinin Azərbaycana gəlişini tənqid eləyəndə hökumət dolayısıyla, rəsmi şəxslərin dili ilə yox, amma dolayısıyla öz adamları vasitəsilə tezis buraxır dövrüyə ki, siz bilmirsiniz, Azərbaycan təhdid olunurdu, Bakıya raket atırdılar, mən ötən proqramların birində bunun absurd olduğunu izah etmişəm. Amma yenə də deyirlər, davam edirlər ki, Azərbaycan təhdid qarşısında, təzyiq qarşısında, hədə qarşısında həmin o bəyanatı imzalayıb, əməliyyatları dayandırıb və Rusiyanın qüvvələrinin, silahlı qüvvələrinin Qarabağa yerləşməsinə razılıq verilib. Əgər belədirsə, o zaman niyə görə biz zorən buna məcbur edilmişiksə, niyə bayram edirdik onların gəlişini, məhz onların bayraqları ilə və əgər zorla biz buna məcbur edilmişiksə, indi niyə görə müqavimət göstərmirik həmin bizim hüquqlarımızın pozulmağına? Yox, əgər ortalıqda hər hansı təhdid filan da yoxdursa, qarşılıqlı razılıq varsa, o zaman deməli bu anlaşmanın arxasında hansısa başqa bir anlaşmalar da var. Bəlkə bizim bilmədiyimiz başqa anlaşmalar da var. Nəyə görə Azərbaycan əsgərinin, zabitinin qanı canı bahasına əldə olunmuş hansısa strateji mövqelər sonradan bizim tərəfimizdən güzəştə gedilsin. Bunun izahı nədən ibarətdir? Hesab edirəm ki, bunlar da çox ciddi məsələlərdir. Ümumiyyətlə, bilirsiniz, bir halda ki, ölkədə normal fəaliyyət göstərən parlament yoxdur. Parlament olsaydı, bütün bu məsələlər hamısı parlament nəzarətində olmalı idi.
Biz ictimaiyyət olaraq bu sazişin icrasını daim gündəmdə saxlamalıyıq. Yeri gəlmişkən, mən dəqiqləşdirmə etmək istəyirəm. Sizin sualınızda belə fikir var ki, 10 noyabr sazişinə görə tərəflər olduqları mövqelərdə qalmalıydılar. Bu, ona görə yazılmışdı ki, yəni Azərbaycan ordusu keçməsin həmin o 9 noyabrdakı mövqelərdən əks tərəfə. Amma erməni silahlı qüvvələri çıxarılmalıydı oradan. Əks tərəfdə erməni silahlı qüvvələri öz uydurma bayraqları ilə yox, Rusiya sülhməramlıları dayanmalıydılar ki, güya həmin o dinc əhalinin müdafiəsini təşkil eləsinlər. Azərbaycan üzərinə öhdəlik götürürdü ki, ordu ilə keçmərəm həmin o ərazilərə. O ərazilərə insanlar köçüb gəlsinlər, yaşasınlar. Rusiya sülhməramlıları da bu atəşəsə nəzarət etməliydi. Yəni, biz bunu özümüz də diqqətli olmalıyıq ki, söhbət istənilən halda Ermənistan və həmin o uydurma, qondarma rejimin silahlı qüvvələrin Azərbaycandan çıxmaqından getməliydi. Biz bu məsələləri təəssüf ki, müzakirə etmirik. Bir halda ki, dövlət səviyyəsində edilmir bu məsələlər. Bir halda ki, həmin bu üst tərəfli bəyanatın üzərində parlament nəzarəti yoxdur. O bəyanatın necə tətbiq olunmasına dövlət nəzarəti yoxdur. Deməli, heç olmasa ictimai nəzarət olmalıdır. Ona görə də mən sizə təşəkkür edirəm ki, bu üç tərəfli bəyanatın necə yerinə yetirilməsi ilə bağlı məsələni gündəmdə saxlayırsınız və bizim də müxalifətçilər olaraq, vətəndaş cəmiyyəti olaraq, fəal vətəndaşlar olaraq borcumuzdur ki, olan səhvləri vurğulayaq. Rusiya hakimiyyəti bilməlidir ki, hansısa səbəblərdənsə Azərbaycan hakimiyyəti onun buradakı mandatından kənar işlərlə məşğul olmağına susursa da, Azərbaycanda parlament bir nəfər tərəfindən nəzarət olduğuna görə belə məsələlərə qarışmırsa da, amma Azərbaycan vətəndaşları görürlər, dərk eləyirlər baş verənləri, etiraz eləyirlər. Azərbaycan ictimai rəyi bu hərəkətlərə etiraz eləyir. Azərbaycan ictimai rəyi bütün bunların hamısını başa düşür və Rusiya rəhbərliyi başa düşməlidir. Əgər məqsəd bütövlükdə Cənubi Qafqazı onların anlamında qazanmaq idisə, o cümlədən Azərbaycanın üzərində hansısa formada öz nüfuzlarını bərpa etmək idisə, belə kobud işlə əslində pir qələbəsi qazanmış olurlar. Nə deməkdir bu? Bəli, 2000 nəfər Rusiya əskəri gəlib Qarabağda yerləşib, amma hər belə təxribatdan sonra Azərbaycanlıların bir mənalı şəkildə mövqeyi çevrilir Rusiyanın buradakı iştirakına qarşı. Və əgər bu siyasət davam eləsə, Rusiya görəcək ki, bir müddətdən sonra Azərbaycan xalqı tam olaraq həmin o hərbi hissələrin Azərbaycandan çıxması tələbi ilə birləşib. Ona görə də bu vəziyyətə həm Azərbaycan hakimiyyəti həssas yanaşmalıdır, həm Rusiya rəhbərliyi həssas yanaşmalıdır. Bizim əskərimizin canı, qanı bahasına əldə olunmuş torpaqları oturub orada Rusiya Müdafiə Nazirliyinin isti kabinetlərində xəritələri cızmaqla, o tərəfə, bu tərəfə keçirməklə bizim nəzarətimizdən almağı dayandırmalıdırlar. Sizin də dediyiniz kimi Şuşa ilə bağlı narahatlıq səngimir və Şuşa faktiki blokada şəraitindədir. Düşmən isə onu yenidən işğal etmək üçün pusku çəkir. Bu arada yeganə ürək açan xəbər Türkiyənin monitoring mərkəzinin Ağdamda yerləşdiriləcəyini bəyan etməsi oldu. Amma sizcə bu kifayətdirmi və Şuşanın müdafiəsi nədən keçir? Azərbaycan erməni və rus qüvvələrinə qarşı Şuşanın müdafiəsini tək başına təmin edə bilərmi? Sevinç xanım, ilk gündən Rusiya sülh məramlıları Qarabağa yerləşdiyi günlərdən hər dəfə həyəcan təbli çalıram ki, Şuşa və Hadrut çox həssasdır. Düşmən gizlətmir, yəni mən burada böyük bir, yeni bir şey kəşf eləmirəm. Erməni mətbuatına baxmaq kifayətdir. Ermənilərin, siyasətçilərini dinləmək, oxumaq kifayətdir. Onlar açıq-aşkar həmin ərazilərə iddia eləyirlər. Xalqlarına vəd edirlər ki, biz o torpaqları qaytaracaq. Deməli ki, düşmən təslim olmayıb. Deməli ki, düşmən öz məğlubiyyəti ilə barışmayıb. Deməli ki, düşmən hələ bundan sonra da fitnələr törədəcək. Xalqımız bunu bilməlidir, bilməyə haqqı var.
Düşmən Şuşanı da, Hadrutu da bizdən yenidən almaq, işğal etmək iddiasındadır. Ona görə Azərbaycan hakimiyyəti bir gündə bu təhlükəni unutmamalıdır. Bundan əvvəl vurğulamışdım. Azərbaycan ordusunun ən döyüş qabiliyyətli hissələri Şuşada, Hadrutda yerləşdirilməlidir. Şuşanın xüsusilə də mühasirəyə düşməməsi üçün xüsusi tədbirlər görülməlidir. Nə silahlı qüvvələrin sayından, nə silah-sursatın sayından Müdafiə Nazirliyimiz əsirgəməməlidir. Bütün resurslar yönəldilməlidir. Füzulidən Şuşaya qədər yolan, hansı ki orada birbaşa yol yoxdur, o cığırlardır, meşələrdir. O ərazilərin bizim nəzarətimizdən çıxmaması üçün o ərazilərdə çox güclü hərbi hissələr yerləşdirilməlidir. Şuşanın özündə böyük ehtiyatlar səfərbər olunmalıdır. Bəli, bilirəm ki, kommunikasiya çətindir. Amma o oğullar ki, o cığırlarla, o keçilməz yollarla gedib Şuşanı azad eləyə biliblər. Deməli ki, ora döyüş vasitələri də aparmaq olar. Deməli ki, orada döyüş fürsatlarının ambarlarını da yaratmaq olar. Şuşa qarnizonu gücləndirilməlidir. Şuşaya gedən ərazilərin hamısı Azərbaycan ordusunun güclü nəzarəti altında olmalıdır. Bunu dönə-dönə mən vurğuluyuram. Azərbaycan hakimiyyəti bilməlidir ki, Azərbaycan xalqı heç bir halda Şuşanın düşmən tərəfindən ələ keçirilməsi ilə barışmaz. Heç kimin buna haqqı yoxdur. Şuşanın müdafiəsi üçün hər şey edilməlidir. Ən müasir silahlar orada toplanmalıdır. Ən döyüşkən ordu hissələrimiz orada toplanmalıdır. Şuşa gerçəkdən də alınmaz qala olmalıdır. Ermənistan, o qondarma rejim, onun arxasında duran qüvvələr oradakı orduya, cəbbəxanaya baxıb düşünməlidirlər ki, cəhd eləməyinə dəyməz. Əgər küçə döyüşlərində, əlbəyaxa döyüşlərdə Azərbaycan ordusu Şuşanı bizim əlimizdə idi, alıblarsa, İndi bu qədər burada bir ordu toplayandan sonra, o cümlədən ağır silahlar toplayandan sonra, müasir silahlar toplayandan sonra, ən döyüş qabiliyyətli hissələrini gətirib bura yığandan sonra Şuşanı bir daha ələ keçirməyi gərək başımızdan çıxardaq. Bax, biz buna nail olmaq üçün Şuşanı və Şuşaya qədərki bütün əraziləri ən ciddi şəkildə gücləndirməliyik. Mən hesab eləyirəm ki, Azərbaycan rəhbərliyi də bunun fərqində olmalıdır. Ümid edirəm ki, fərqindədirlər. Çünki onlar da başa düşürlər ki, bizim elə ən böyük zəfərimiz Şuşa zəfəridir. Onu bizdən alsa düşmən nə qalar yerində? Ona görə də ümid edirəm ki, Azərbaycan rəhbərliyi üçün də bu bir nömrəli məsələdir. Bu şərəf məsələsidir. Və yəqin ki, onlar Şuşanın müdafiəsi ilə bağlı ciddi səhvlərə yol verməzlər. Mən hər halda buna ümid etmək istəyirəm. Hər ehtimala qarşı, hər çıxışda mən bu məsələnin üstünə gedirəm ki, Onlar da başa düşsünlər ki, cəmiyyət bu məsələyə olduqca həssasdır. Amma mən Şuşanın üzərindəki başqa bir təhlükə barədə hakimiyyəti xəbərdar etmək istəyirəm. Açıq etiraf eləyirəm ki, xüsusilə də yaxın zamanlarda Şuşaya böyük hərbi əməliyyat quracağını o məğlub ordunun, Ermənistan ordusunun, Qarabağdakı o silahlı dəstələrin buna cəsarət eləyəcəklərini real saymıram. Nə zamansa bu olarsa da, bu bir müddətdən sonra, xüsusilə də oradakı separatçılara nə zamansa Rusiya daha mütərəqqi, daha müasir silahlar verəndən sonra ola bilər bu. Yeri gəlmişkən, hakimiyyəti xəbərdar eləyirəm, onlar bunu nəzərə alsınlar. Rusiya çox sürətlə Türkiyə bayraqdarlarına bənzər taktiki, texniki göstəricilərinə görə onlarla müqayisə oluna bilən pilotsuz uçuş aparatları, pualar istehsalına başlayır. Artıq sınaqlar olub və eyni zamanda həmin o puaları, sihaları vuracaq sistemlərin sınaqdan keçirdir. Onu artıq bütün o elmi potensialını səfərbər eləyib, o geridə qalmışlığı aradan qaldırmaqdan ötürü. Rusiya hərbi sənaye kompleksi gecə-gündüz Türkiyə sihalarından geri qalımı aradan qaldırmaqdan ötürü çalışır. Və onlar nə əldə eləsələr, heç şübhə eləmirəm ki, ilk növbədə Ermənistana verəcəklər həmin o müasir silahları. Yəni, o zaman onlar təpər tapallar, o separatçılar, o Azərbaycan əsgərinin məğlub darmadağın etdiyi ordunun qalıqları, onda bəlkə özlərində o təpər tapallar ki, Şuşaya hücum eləsinlər. Amma o vaxta qədər erməni taktikası bundan ibarət olacaq Şuşaya qarşı.
Şuşanın normal məskunlaşmasına mani olmaq. Şuşaya Azərbaycanlıların kütləvi şəkildə köçməsinə, Şuşanın Azərbaycanın bir mədəniyyət mərkəzi olaraq Azərbaycan və dünya miqyaslı turistik mərkəz olaraq tanınmasına mani olmaq. Hədəf bu olacaq. Və eyni zamanda artıq bu barədə təbliğat aparırlar. Şuşada demək olar ki, Şuşa işğal olunana qədər erməni əhalisi yox səviyyəsində idi. 5%. O da müxtəlif dövlət idarələrində çalışan adamlar. Amma bu 28 il işğal ərzində xeyli saxta sənət düzəldiblər. Bunları 28 ildə Ağdamda gəlib qədim erməni kilsəsi düzüb qoşublar. 28 il az vaxt deyil və 28 ildə o sənət saxtakarlığı edərək 5000-ə qədər kağız üzərində Şuşa sakini düzəldiblər erməni mənşəli. Həmin o 10 noyabr üç tərəfli bəyanatından istifadə edərək oradakı əhalinin ön yaşayış yerlərinə qayıtmağından söhbət gedir. Həmin o bənddən istifadə eləyərək bir müddətdən sonra əvvəlcə o Xan kəndində, Xocavənddə, Ağdərədə məskunlaşmanı tam başa çatdırandan sonra o Şuşa adı altında, Şuşa əhalisi adı altında bir neçə min nəfəri toplayıb həmin o dırnaqarası dinc əhalinin Şuşaya getməsinə çalışacaqlar ki, Azərbaycan ordusu çətin vəziyyətdə qalsın. Onların üzərinə, oradakı bizim qarnizonun üzərinə birbaşa əskərlə, ordu ilə gələcəklərinə zənn eləmirəm ən az yaxın dövrdə. Amma həmin o dinc əhalini ora gətirib salmaq və o dinc əhalini dırnaq arasında müdafiə eləmək üçün Rusiya sülh məramlılarını ora gətirib salmaq və nəticədə elə bir vəziyyət yaratmaq ki, Şuşa üzərində bizim o mübahisəsiz nəzarətimizi mübahisələndirmək. Eyni strategiya Hadrut üçün də keçərlidir. Ona görə də Azərbaycan hakimiyyəti də bunların hamısını nəzərə almalıdır. Ümumiyyətlə, biz arxanlaşmalı deyilik. Mən bundan əvvəlki müsahibəmdə xüsusi altını cızmışdım. Rusiyanı nə böyüdüb gözümüzdə bir-birimizi onunla qorxutmalı deyilik, nə də həm Ermənistandan, həm Rusiyadan gələn təhlükələri çox kiçildi. Bu iş bitdi artıq, hər şey qutardı. Eyfariyası ilə bu işləri yarımçıq saxlamaq da olmaz. Sonradan bunun bizim üçün ağır peşmançılıq ola bilər. Düşmən yatmayıb. Düşmən planlar qurur. İtirdiyi əraziləri, bizim ərazilərimizdə əslində. Amma özünə məxsus həyasızlıqla həmin ərazilərə iddiaları davam etdirir. Və o torpaqlara qayıtmaqdan ötürü, o torpaqların üzərindəki bizim nəzarətimizi sarsıtmaqdan ötürü gecə-gündüz plan qururlar. Biz də hazırlıqlı olmalıyıq. Mən elə məskunlaşma mövzusunu davam etdirmək istərdim. Ermənilər dırnaqarası sülh məramlarının dəstəyi ilə mübahisəli əraziləri sürətlə doldurmaqdadılar. Azərbaycan əhalisinin isə nə zaman və necə qayıdacağı hələ heç müzakirə mövzusu deyil və tamamilə doğru dediyiniz kimi sanki sülh məramlının niyyəti yalnız ermənini qaytarmaqdır. Sizcə bu proseslərin paralel getməsi üçün nə edilməlidir, bu boşluğu necə doldurulmalıdır və vətəndaş cəmiyyəti olaraq siz nə təklif edirsiniz, hansı təcili dəyişikliklər baş verməlidir ki, erməni əhalisinin qaytarılmasıyla yanaşı. Çox təəssüf ki, Sevinç xanım, bu belədir. Belə görünür ki, Rusiya sülh məramlıları məhz erməni əhalini qorumaq üçün gəliblər ora. Bilirsiniz, elə bu yaxınlarda Rusiyanın baş qərargah rəisi də brifingdə açıqlamasında iki çox önəmli mesaj verdi. Bir, vurguladı ki, biz ora yerli əhalini, bu gün üçün orada yerli əhali həmin erməni əhalidir. Orada Azərbaycanlılar yaşamır. O əhalini qorumaq üçün oradayıq. Yəni, ayrıcı qüvvə kimi yox. Həmin orada olan üz-üzə durmuş iki ordunun arasında sülh yaratmaq üçün yox. Həm də və daha çox həmin o yerli əhalini qorumaq üçün oradayıq. Və bunu Rusiyanın ordusunun baş qərargah rəisi deyir. Gerasimov deyir bunu. Və həmin Gerasimov brifingdə sonra nə deyir? Deyir ki, Cənubi Qafqazda böyük münaqişə potensialı qalır. Sanki Azərbaycan rəhbərliyinə mesaj verirlər. Axı, Azərbaycan rəhbərliyinin mövqeyi bundan ibarətdir ki, qutardı, bitdi hər şey.
darmadağın oldu, kapitulyasiyanı qəbullədi, yoxdur Ermənistan ordusu, Azərbaycanın rəsmi mövqeyi bundan ibarətdir. Amma Rusiyanın baş qərargah rəisi nə deyir? Deyir ki, Cənubi Qafqazda yeni daha böyük münaqişənin potensialı qalıb. Yəni, əslində, bizə mesajdır ki, qoymayacaq o potensial orada sönsün. O potensial əslində yox idi. Amma artıq ki, bax, bu 7 həftə ərzində gəliblər, orada toparlanıblar, həmin o terrorçuların, separatçıların qalıqlarını onlarda toparlayıblar, onlarda özgüvən yaradıblar və o münaqişə potensialını saxlayıblar. Ona görə də yalnız erməni əhalinin bölgəyə köçürülməsindən söhbət gedir. Və özləri a priori elə bir vəziyyət yaradırlar ki, heç Azərbaycan əhalisi özündə bir xüsusi həvəs olmasın o əraziyə qayıtmağa. Bilirsiniz, çox açıq şəkildə ki, erməni silahlı qüvvələri ilə həmrəyliyi nümayiş etdirirlər. Mən hesab eləmirəm ki, bu sadə lövlükdəndir. Siz fikir verirsiniz, mən də öz Facebook səhifəmdə tez-tez paylaşıram, başqa sosial şəbəkə fəalları, müxalifətçilər, vətəndaş cəmiyyəti fəalları çox narahatlıqla suallar verirlər. Necə olaraq iki gündən bir bəhanə tapır Rusiya sülhvəramlıları, oradakı oyuncaq rejimin hansısa vəzifəli şəxsi ilə şəkil çəkdirir və orada mütləq onların o qondarma rejimlərinin bayrağını ora qoyurlar. Bu sadəlövlükdən deyil, məqsədlidir, dirçəldirlər onları. Dirçəldirlər və onlarla bir olduqlarını bəyan edirlər. Erməni əhalidə özgüvən yaradırlar ki, onlar məskunlaşsınlar, gəlsinlər, onlara ev tikəcəyik, şərait yaradacaq, iş yeri açacaq, olmasa pul verəcəyik, təki siz gəlin, yaşayın, Azərbaycanın bağrında bir ikinci erməni dövləti yaratmaq iddiasından vaz keçməyin. Həm də bizim əhalimizə, Xankəndinin, Xocalının, Kərgicahanın, Meşəlinin, Kösaların, Şuşanın və bütövüşdə Qarabağın Azərbaycanlı əhalisinə mesaj verirlər ki, biz burada bu separatçılarla bir yerdəyik, bizə güvənib buralara gəlməyin. Və ona görə də fikir verin, heç Azərbaycan əhalisi özü də bu məsələni qaldırmış. Çünki onlar başa düşürlər ki, Azərbaycan əskəri əgər Xankəndinə girməyəcəksə, Azərbaycan polisi heç olmasa, Xocavənddə, Ağdərədə, Xocalıda, Şuşada, indi tam bizim nəzarətimizdədir, amma kəndlərində həmin Azərbaycan polisi olmayacaqsa, Şuşanın kəndləri Azərbaycan kəndləridir. O kəndlər indi bizim əlimizdə deyil, mütləq əksəriyyəti. Ora necə qayıdacaq azərbaycanlılar? Ona görə də, bəli, bu məqsəd yönlü siyasətdir. Və hörmətli Sevinç xanım, hörmətli tamaşaçılar, bu sual mənə imkan verir ki, mən bir mühüm təhlükə barədə də xalqımızı xəbərdar eləyim. Bu barədə Azərbaycan hakimiyyəti danışmır, xalqa məlumat vermir. Əslində, son günlərdə həmin o Qarabağdakı oyuncaq rejimdə çevriliş baş verib. Hal-hazırda həmin o Qarabağdakı oyuncaq rejimə bilirsiniz kim rəhbərlik eləyir? Zahirən hələ də o biz hamımız Araik Artunyanı görürük ki, oturub orada ən böyük binanın ən böyük kabinetində və güya özünü bu qondarma rejimin prezidenti kimi təqdim eləyir. Amma artıq real səlahiyyət onda deyil. Vitali Balasaryan, kimdir bu? Xocalı qatili. Azərbaycan Milli Məclisinin Xocalı ilə bağlı qərarında xüsusi adı keçən Xocalı qatilidir. Əli qana batmış, hər zaman Azərbaycana qarşı ən sərt mövqeyi ilə fərqlənən bir neçə adamdan biri. İndi onu məcbur eləyiblər Araiki, həmin adam təyin olunub bu qondarma rejimin təhlükəsizlik şurasının katibi. Və bu yaxınlarda da elan elədilər ki, bütün silahlı qüvvələrin hamısı keçdi təhlükəsizlik şurasının katibinin nəzarətinə. Qarabağdakı bütün silahlı dəstələr, həm onların o qondarma müdafiə ordusu adlandırdığı dəstələr, həm başqa deməli o terrorçu güc strukturları, hamısı Vitali Balasaryanın kontroluna keçib. Və həmin Vitali Balasaryan Rusiya mediasına açıqlama verir, özləri çıxardırlar onu ora. Həm də bizim eşitməyimiz üçün. Və deyir ki, biz həmin bu qondarma rejimin ordusunu, müdafiə sistemini bərpa eləyəcəyik. Deyir ki, peşəkar kontrakt əsasında hərbçiləri cəlb eləyəcəyik. Baxın, bu bizim üçün çox təhlükəlidir. Yəni, istənilən yerdən kontrakt əsasında peşəkarların
onların o dırnaqarası ordusu üçün cəlb ediləcəyini bugün Vitali Balasaryan Rusiya mediasından, Rusiyanın dövlət agentliyindən bizə çatdırır. Güya həmin bu qondarma rejimin hətta öz sərhəd xidməti də olacaqmış. Və bütün bu işlərin hamısına kim rəhbərlik eləyəcək? Vitali Balasaryan. Həm də kimdir bu Vitali Balasaryan? Köçəryanın Qarabağdakı əsas adamı. Paşinyanın əleyhdarı. Çox səhv olaraq Azərbaycan hakimiyyəti Ermənistanla müharibəni bir ara az qala çevirmişdi Paşinyanla şəxsi müharibəyə. Əsil Azərbaycanlıların əlinin əli qanına batmış quldurlar indi çıxırlar ortalığa. Həmin bu Balasaryanı Paşinyan Təhlükəsizlik Şurasının katibi vəzifəsindən uzaqlaşdırmışdı. O məşhur bəyanat var idi ki, Qarabağda əşsinqilab yetişir. Onların nəzarətində olan hissəsini nəzərdə tuturdu. Bax, həmin o əksinqilab, yəni Paşinyan hakimiyyətinə qarşı, o demokratik hakimiyyətə qarşı əksinqilab yaradacaq qüvvə həmin bu Vitali Balasaryan idi. Arayik Arutunyanın əsas rəqibi, Köçəryanın əsas adamı. Yəni, demək istəyirəm ki, artıq həmin o Qarabağdakı qondarma rejim Köçəryanın nəzarətindədir. Rusiya və Köçəryan birlikdə idarə edir. Bütün qərarları onlar verirlər, xüsusilə güc strukturları ilə bağlı. Və bir müddətdən sonra yəqin ki, arayiki bir yolla öz qondarma vəzifələrindən də uzaqlaşdıracaqlar və həmin bax bu birbaşa Rusiya himayəsində olmağı qəbul edən və Azərbaycana nifrətlə dolu insanlar həmin qondarma rejimin təmsilçiləri olacaq. Bu şəraitdə necə biz ümid eləyə bilərik ki, Azərbaycanlılar gedib Xan kəndində yaşayacaq. Xalqı niyə aldadırlar? Mən ara sıra baxmaq imkanım olur, bir də görsən bir başlıq veriblər oradan. Xan kəndinə vəzifəli şəxs təyin olundu. Açıb oxuyursan, həmin vəzifəli şəxs, Ədliyyə Nazirliyinin hansısa bir xidməti, oturacaq harada? Goranboyda. Xan kəndinə təyin olunan adam Goranboyda niyə oturur? Ya biz onu uzun müddət görmüşük də. Şuşanın da, bütün işğal olunmuş rayonlarında müxtəlif dövlət orqanları vardı, hamısı Bakıda, başqa bölgələrdə otururdular. Xan kəndinə təyin olunan məmur əgər Goranboyda oturacaqsa, sadə insan necə gedəcək ora? Azərbaycan hüquq mühafizə orqanları həmin Xan kəndində, Xocalıda, Ağdərədə, Xocavənddə, Əsgəranda, Kərgicahanda ola bilmirsə, həmin o bizim dinc sakinimiz ora necə getsin? Kimə ümid olub getsin Vitali Balasaryanın tam səlahiyyət sahibi olduğu bölgədə yaşasın? Ona görə də biz, bilirsiniz, əziz həmvətənlər, başa düşürəm, bir çoxunuz səmimi şəkildə özünüzü inandırmışsınız ki, hər şey bitib, ona görə də bir əks fikir qəbul eləmək istəmirsiniz. Amma bir çoxları, əlbəttə ki, bilirəm ki, onları məcbur eləyirlər, onlar trolldular, maaş alırlar yalanı yaymağa görə. Xalqı aldatmağa bizim haqqımız yoxdur axı, gerçəklər deyilməlidir axı. Çox təəssüf ki, Azərbaycan əsgərinin ayağı dəyməyən Qarabağ torpaqlarında həmin Xocalı qatilləri meydan suluyur. Onlar yeni, daha müasir ordu qurmaqdan danışırlar, onun planlarını cızırlar. Və həmin ərazilərə Azərbaycanlıların qayıtmasının mümkün olmaması üçün hər şey edirlər. Ona görə də biz ictimaiyyət olaraq bu məsələləri diqqətimizdə saxlamalıyıq. Və bilməliyik ki, doğrudan da həmin o Qarabağda yerləşmiş dırnaqarası sülh məramlılar hər şey edirlər ki, Azərbaycanlı köçkünlər öz ev eşiklərinə qayıtmasın, amma nəinki müharibədən əvvəl orada yaşamış, ümumiyyətlə Qarabağa aidiyyəti olmayan istənilən bir erməni tam əminamanlıq şəraitində, Rusiya silahlı qüvvələrinin himayəsi şəraitində gəlib Qarabağda yaşasın, iş yeri tapsın, ona hazır ev versinlər, hər cür şərait yaratsınlar. Bax, bizim evimizin içində, bizim torpaqlarımızda süni şəkildə ikinci erməni dövlətini qurmağa çalışırlar. Maksimum bəyənərək paylaşırıq. Eyni vaxtda yayımızı 8000 nəfərdən çox adam izləyir. Əli bəy, bu arada Azərbaycan cəmiyyətinin gözləntilərinə zidd olaraq Türkiyənin nəzərə çarpacaq hərbi kontingentinin gəlməsi baş vermir. Sizcə bu yubanmanın arxasında nə dayanır və bunu kim və necə əngəlləyir? Əvvəla, Sevinç xanım, bundan əvvəl suallarınızın birində də var idi. O 60 nəfərlik müşahidəçilərin Ağdamda yerləşməsi əlbəttə ki, bir kiçik də olsa bir mütərəqqi addımdır. Ən azı
Rusya sülh məramlarının üzərində bir texniki monitoring, nəzarət olacaq. Yəni tam istədiklərini eləyə bilməyəcəklər. Axı biz oradakı prosesdən tam uzaqlaşdırılmışıq. Amma Türkiyə monitoring mərkəzi, həmin o 60 nəfər zabit texniki vasitələrdən istifadə edərək Qarabağı xüsusən də texniki vasitələr köməkliyi ilə səmadan, fəzadan nəzarət eləmək yolu ilə orada Rusiya sülh məramlarının nələr etdiyini, nələr hazırladığını biləcəklər və bu bir qədər cilovlayacaq Rusiya dırnaqarası sülh məramlarını. Qaldı ki, sizin bu sualınızla bağlı kimlər və necə cilovladı? Bilirsiniz, axı heç əvvəlcədən Türkiyə sülh məramlarının Qarabağa gəlməsi məsələsi yox idi. Xalqı aldadırdılar. Bax, indi mən deyim, hər kəs yadına salsın. Sabah saat 3-də, birisi gün saat 6-da Türkiyə sülh məramları girir Qarabağa. Kim idi onu uyduranlar? Kimlər idi? Onun hamısı məqsədli şəkildə o 10 noyabr sazişinin qələbə kimi xalqımız tərəfindən qəbul edilməsi üçün Rusiya ordusunun qayıdışına xalqımızın etiraz etməməsi üçün deyilən yalanlar idi. Axı, sazişdən də göründüyü kimi, saziş 3 tərəflidir, 4 tərəfli deyil axı o saziş. Türkiyə sülh məramlarının Qarabağa girib girməməsi məsələsi həmin o 9 noyabrdan 10 noyabra keçən gecə dövlət başçıları səviyyəsində həll olunurdu. O zaman israr göstərib Türkiyə ordusunun da sülh məramlı olmasına nail olmaq lazım idi. Amma o məqam keçdi. Azərbaycan razılaşdı ki, Türkiyə olmadan tək Rusiya sülh məramlıları gəlsin Azərbaycan torpaqlarına. Kim bunu istədi? Əlbəttə ki, Rusiya istədi. Rusiya qələbəsini paylaşmaq istəmədi Türkiyə ilə. Yeri gəlmişən yenə də bizim bir sıra sadəlöv həmvətənlərimiz var. Bəziləri əlbəttə ki, sadəlövlüyündən, bəziləri də əslində hökumətin ötürdüyü pasla, ötürmək ilə özünü sadəlöv kimi göstərib, inanmış kimi göstərirlər. Güya ki, Rusiya və Türkiyə uyum içindədir, hər şeyi bir yerdə həll eləyirlər, bütün məsələlərin hamısı məsləhətləşib həll olunur. Məsləhətləşib arasında çox böyük rəqabət var. Rusiya hər şey eləyir ki, Türkiyəni bölgəyə buraxmasın. Türkiyə nəyə nail olursa, onu demək olar ki, dişlə, dırnaqla, israrla, özünün hünəri ilə nail olur. Azərbaycanda keçirdiyi Azərbaycan ordusu ilə birgə hərbi təlimlər də, Azərbaycan ərazisində qoyduğu F-16-lar da, burada bizim ordumuza təliminə verdiyi dəstək də, bizə silah satmağı da, indi həmin bax bu monitoring qrupuna zabitləri göndərməyi də, onun hamısını Türkiyə israrla nail olur. Rusiya bütün hər şey eləyir ki, ona imkan verməsin. Hər santimetr uğrunda mübarizə gedir. Hər bir hərəkət uğrunda mübarizə gedir. Və regionda əsas mübarizə əslində elə Türkiyə ilə Rusiyanın arasında gedir. Ona görə də heç kim özünü aldatmasın ki, güya Rusiya ilə Türkiyə arasında tam bir həmrəylik var. O dövlət başçıları bir-birlərinə xoş sözlər deyirlər. O siyasətdir, diplomatiyadır. Böyük maraqlardan söhbət gedir. Böyük balanslardan söhbət gedir. Türkiyə, bilirsiniz, həddindən artıq çox saylı problemləri də var həm də Türkiyənin. Böyük oynayır, əlbəttə ki. Maraqları da böyükdür. Böyük coğrafiyada öz maraqlarını təmin eləməyə çalışır. Amma həm də böyük təhlükələr var qarşısında. Ona görə də əlbəttə onlar Rusiya ilə gerçək münasibətləri açıb ağartmırlar. Rusiya da həmin qaydada Türkiyə ilə gerçək münasibətləri açıb ağartmır. Açıq deyirlər Rusiya politoloqları ki, biz hər şey eləyəcəyik ki, Türkiyə özünün ənənəvi müttəfiqləri ilə toqquşsun. Biz getməyək Türkiyənin üzərinə. Açıq deyirlər ki, bəli, o bizə rəqibdir. O bizi sıxışdırır, hər yerdə sıxışdırır. Amma biz getməli deyilik onun üzərinə. Biz imkan yaratmalıyıq ki, onun müttəfiqləri ilə arasını buraq və o toqquşsun müttəfiqləri ilə. Ona görə də əlbəttə ki, Türkiyəni Azərbaycanda sülh məramlı kimi fəaliyyət göstərməyə qoymayan Rusiyadır. Amma Azərbaycan da gərək yetərli israrı göstərəydi. Çox təəssüf ki, o yetərli israr göstərilməyib. İndi heç olmasa bundan sonra Azərbaycan-Türkiyə
hərbi müttəfiqliyini dərinləşdirmək, burada Türkiyə ordusunun daha geniş spektrini, iştirakını təmin etmək, bu artıq labid olmalıdır. Və Azərbaycan bunun üçün heç kimdən razılıq almalı deyil. Heç kimdən icazə istəməli deyil. Qardaşıq mı? Qardaşıq. Bir yerdə zəfər qazandıq mı? Hər zaman bütün mərhələdə Türkiyənin dəstəyini hiss etdik mi? Türkiyə, baxın, çox cəsarətli bir addım atıb. Gərəkirsə, hər an ordumuz girə bilər Azərbaycanın düşmənləri ilə savaşmaqdan ötürü. Artıq azad olmuş Qarabağ torpaqları üçün də üzərimizdə məsuliyyət hiss edirik, bəyanatını verirsə, biz də qapılarımızı açmalıyıq. Necə ürəyimizin qapılarını açmışıq, dövlətimizin də sərhədlərini açmalıyıq, qardaş Türkiyənin hərbi hissələri Azərbaycanda yerləşməlidir. Əli bəy, başa çatmaqda olan 2020-ci il Azərbaycanda uğurlanmış seçkili oldu. Sizin rəhbərlik etdiyiniz AXCP bu seçkiyə qatılmasa da qatılanlar, iştirak edənlər oldu. Ələ xüsus da yeni nəsil siyasi fəallar. Nəticə isə dərin məyusluq. Sizcə Azərbaycanda ədalətli seçki keçirilsəydi, seçkili parlament 10 noyabr sonrası reallıqda hansı rolu oynamış ola bilərdi? Və siz bu iki proses arasında erkən saxta seçkilərlə 10 noyabr, post 10 noyabr sonrası işğalı arasında bir əlaqə görürsünüzmü? Və növbəti sualım, yeni seçkiyə çağırırsınızmı? Bilirsiniz, bir anlıq hamımız təsəvvür eləyək. Azərbaycanda həqiqətən xalq tərəfindən seçilmiş, xalqın sözçüsü olan insanlardan ibarət Milli Məclis formalaşıb. Və indiki hadisələr baş verir. Həmin o Milli Məclis hər gün Qarabağda baş verənləri müzakirə etməzmi? Əlbəttə edərdim. O atəşkəsin pozulmasını, o Rusiya sülməramlarının mandatından kənara çıxmağını, erməni terrorçularını himayə etməsini, hər gün gün aşırı parlamentin müzakirəsinə çıxarardı mı? Mütləq çıxarardı. Bir anlıq təsəvvür eləyin. Müstəqil, müxalif insanların təmsil olunduğu, heç kimdən asılı olmayan, hür bir parlament var Azərbaycanda. Həmin parlament Azərbaycan hökumətini parlamentə dəvət eləyib. Ölkənin müdafiə nazirindən, xarici işlər nazirindən izahat istəməzdim ki, Laçın koridorunda niyə bizim heç bir kontrolumuz yoxdur? Yaxşı başa düşdük, erməni əhalinin təhlükəsizliyini təmin etmək üçün həmin ərazidə təhlükəsizliyi Rusiya sülməramlıları həyata keçirdir. Bəs bizim gömrük nəzarətimiz niyə olmasın? Niyə biz bilməyək ora kim gəlib, kim gedir? Ən azı Azərbaycanın sərhəd xidməti, gömrük xidməti öz sərhədlərində, lap hətta o kompromisə də tutaq ki, razıyıq, silahsız formada Rusiya sülməramlarının yanında olub o prosesi nəzarətdə saxlamağına nə mani olur? Niyə bu olmasın? Azərbaycan müstəqil parlamenti, çox səsli parlamenti bu sualları verməzdi mi? Mütləq verərdi. Azərbaycan xarici işlər nazirinə irad tutmazdılar mı ki? Necə olur ki? Nə qədər qardaş olsa da ayrı bir dövlətdir. Türkiyə bəyanatı bəyanat ardınca verir. Hər dəfə bu atəşkəsin pozulması ilə bağlı. Bizim rəsmi xarici işlər nazirliyi niyə buna etiraz eləmir? Nəyə görə o silahlı quldur dəstələri indi toplanıb hamısı Xocalı qatilinin tabeliyində Vitali Balasaryanın o dördüncü maddə üç tərəfli bəyanatın yerinə yetirilmir? Bu suallar hökumətə verilməzdi mi həmin o müstəqil parlamentdə? Verilərdi. Nəyə görə o gəlmiş güya sülməramlı olan qüvvələr Azərbaycan qanunları ilə fəaliyyət göstərmirlər? İstənilən əraziyə daxil olan sülməramlı qüvvə həmin ərazidəki ölkənin qanunları ilə fəaliyyət göstərməlidirlər. Niyə görə Rusiya sülməramlıları o qanunlarla fəaliyyət göstərmirlər? Bəs bölgədəki güya kommunikasiyaların, yolların açılması məsələsi niyə bu bir tərəfli baş verir? Necə olur? Rusiyadan Xankəndinə qədər yüklər daşınır. Azərbaycan ordusunun, polisinin nəzarəti altında. Amma bizim Ağdərədən Kəlbəcərə yolumuz işləmir.
Bizim Laçının böyük bir ərazisinə yolumuz işləmir Ağdərə üzərindən. Bizim Şuşaya olan yolumuz niyə işləmir? Yaxşı, özümüz indi aşağıdan o dərənin, meşənin içindən yol çəkəcəyik. Amma olan yol niyə işləmir? Niyə Xankəndiyə bütün Azərbaycanın üzərindən bax basa-basa qatarla, avtomobillə hər şey daşına bilər? Amma Şuşaya olan yol, Kəlbəcərə Laçına olan yol və nəhayət Naxçıvan dəhlizi. Nə oldu bəs Naxçıvan dəhlizi? Elə bugün eşitdim ki, artıq Paşinyan elan eləyib ki, heç bir dəhlizdən hələ ki söhbət getmir. Niyə görə bəs? Bizə aid olan hissəsi bu. Anlaşmanın, bu üç tərəfli bəyanatın heç biri yerinə yetirilmir. Amma ermənilərə münasibətdə olmayanlar da həyata keçirilir. Bunların hamısını biz burada danışmaq əvəzinə Azərbaycan parlamenti danışmazdı mı? Və o daha yaxşı olmazdı mı? Azərbaycanda normal, xalq tərəfindən seçilən parlament olsaydı, hətta mən inandırıram sizi ki, 10 noyabr sazişi də o şəkildə olmazdı. Azərbaycanın dövlət başçısı deyərdi ki, parlamentdə bu sazişi keçirmək olmaz. Əgər hətta ona hansısa bir təzyiq var idisə da, deyərdi ki, yaxşı atəşkəsə razılaşıram, amma Türkiyədə burada olmasa bu saziş keçməz bizim parlamentimizdən. Burada mütləq olmalıdır. Nə istəyirsiniz məndən? Getməyim Xankəndinin üzərinə. Yaxşı, getmədim. Amma bir tərəfli Rusiyanı sülməramlı qüvvə kimi mən razılaşa bilmərəm. Mən razılaşsam da parlament razılaşmaz. Mütləq Türkiyə də bu prosesdə iştirak etməlidir. Onun mövqeyi güclənmiş olardı belə bir parlamentlə. Əlbəttə ona görə də həmin o saxta müxalif səslərin olmadığı parlamentlə bugünkü durumun arasında bir əlaqə təəssüf ki, var. Və ümumiyyətlə, Sevinç xanım, bir halda ki, bir sualı verirsiniz, mən də hörmətli tamaşaçılarımızın nəzərinə çatdırım ki, ümumiyyətlə, ölkədə hüquq və azadlıqların məhdudlaşdırılması bizə bütün mərhələlərdə mani olur. Tək parlament seçkiləri deyil. Həmin o siyasi məhbus məsələsi də, həmin o media azadlığının olmaması da, onlar bizə həmin bu müharibə günlərində də mani olurdu. Fikir verin, İlham Əliyev çoxsaylı müsahibələr verdi. Həmin o müsahibələrin hər birində demək olar ki, Azərbaycanda insan haqları ilə bağlı, siyasi məhbuslarla bağlı, media azadlığı ilə bağlı suallar var idi. Ona necə cavab verilib verilməməyindən asılı olmayaraq, baxın, bir tərəfdə Yaponiya mətbuatından, bir tərəfdə BBC-yə, CNN-ə qədər. Görün, neçə milyonlarla dünya tamaşaçısının hamısının yadında bir şey qaldı ki, bütün dünya mediasının jurnalistləri Azərbaycanın dövlət başçısı ilə müsahibədə siyasi məhbusların varlığından danışırlar, media azadlığının olmamağından danışırlar, seçkilərin saxtalaşdırılmağından danışırlar. Bu ictimai fikir həm də belə formalaşır. Bilirsiniz, biz özümüzü aldatmalı deyilik ki, bizə qarşı neqativ fikrin hamısını ermənilər yaradıb. Onda biz erməniləri belə hər şeyə qadir kimi təqdim eləmiş oluruq həm də. Çox şişirtmiş oluruq. Yox, həm də bizə qarşı neqativ fikir bax buradan yaranır. Həm o müsahibələrin hər birində, özdə müharibə ilə bağlıdır, çox adam baxırdı. Bu suallar dəfələrlə təkrarlanırdı. Amma olmaya bilərdi mi bu suallar? Əlbəttə olmaya bilərdi. Yüzün üzərində siyasi məhbusun Azərbaycanda azad edilməsi bu dövləti sarsıdacaq. Niyə azad edilməsin o siyasi məhbuslar? Və kimsə hətta istəyirsə də, çünki Azərbaycan hökumətində belə bir fikir var ki, məqsədli bundan istifadə edirlər. Lap tutaq ki, kimsə istifadə edir. Siz imkan verməyin. Azad edin bu siyasi məhbusları. Bu necə güclü bir dövlətdir ki, 100-150 siyasi məhbusun azad edilməsi ilə onun sabitliyi pozulacaq? Azərbaycanda azad mətbuatın olmamağı. Sonuncu müstəqil qəzet 2016-cı ildə bağlanmış azadlıq qəzetiydi. İndi biz hamımız bilirik ki, onsuz da internet elə bir meydan yaradıb ki, bu günləri tam məsuliyyətlə deyirəm ki, məsələn, Sevinç xanım, sizin bu YouTube kanalınız, Azərbaycan Saatı YouTube kanalı, Azad Söz, başqa deməli bir çox YouTube kanalları var ki, Facebookda səhifələr var ki, onların tirajı hər halda 2016-cı ildə Azadlıq qəzeti bağlanan zaman olan tirajından çoxdur. Yəni, onsuz da informasiya blokadasını Azərbaycan hakimiyyəti təmin edə bilmir. Onsuz da danışmağa cəsarət olanlar danışır, dinləməyə maraqlı olanlar, oxumağa maraqlı olanlar tapıb o müxalif fikri dinləyib oxuyurlar.
Amma niyə bu ölkədə azad mətbuat olmasın? Niyə bu ölkədəki azad saytların hamısı bloklanmış olsun? Bunları azad etməklə ölkənin vətəndaş cəmiyyətinin müxalifətinin fəaliyyətinə normal imkanlar yaratmaqla Azərbaycan hökuməti dövlətimiz üzərində olacaq çox böyük təzyiqləri dəf etmiş olar. Ona görə də əlbəttə ki, qarşımızda gələcəkdə yeni seçkilər məsələsi də çıxacaq. Amma açığı mən hələlik o şəraiti görmürəm. Ötən ilin 9 fevralında keçirilmiş seçkilərdən daha birinin tutaq ki, 3 ay sonra keçirilməsi nə verər ki bu ölkəyə? Şərait yaranmalıdır. Xalqa ki, o vəd olunmuş islahatlar vardı, onlar olmalıdır. Doğrudan da ölkə dəyişməlidir. Və bu baxımdan hesab eləyirəm ki, biz çox təəssüf ki, müəyyən qədər vaxt itirmişik. Amma mən hesab eləmirəm ki, bundan sonra da mümkün deyil, hələ də mümkündür. Xalq bunu istəyir. Azərbaycan hökuməti Azərbaycanın milli maraqları naminə mütləq demokratikləşmə, siyasi və iqtisadi islahatlara getməlidir. Təşəkkür edirəm, Əli bəy. Növbəti sualım İlham Əliyev desə də ki, münaqişə artıq bitib, biz başqa bir reallığın şahidi olmaqdayıq və yeni 2021-ci ilə Azərbaycanda əvvəllər olmayan problemlər buketi onların mirası ilə daxil olmaqdayıq. Siz 2021-ci ildə Azərbaycanı gözləyən problemləri necə səciyyələndirərdiniz və onların həlli nədən keçir? Bilirsiniz, Sevinç xanım, 2020-ci ildə də bizim çox böyük çətinliklərimiz olub. İndi biz onları bu ili başa vururuq. Amma necə ki, bizim o əsgərlərimiz, zabitlərimiz, indi onlar tarixçələrini danışırlar, biz hamımız oxuyuruq, baxırıq, yaralı olublar, amma yaralarını gizlədiblər, qələbə üçün, Şuşa zəfərində iştirak etmək üçün yaralı olduqlarını gizlədiblər və davam eləyiblər, irəliyə gediblər. Əslində, Azərbaycan xalqı da 2020-ci ildə bütövlükdə həmin əsgərlər kimi gəlib. Əslində, çoxumuz yaralıydıq sosial problemlərlə, çiynimizin qaldıra bilməyəcəyi ağır yüklərlə. Həddindən artıq ağır problemləri vardı əhalimizin 2020-ci ildə. Milyonlarla insanın iş yeri qapanmışdı həmin bu 10 aylıq karantin müddətində. Ölkədəki sosial-iqtisadi eniş, böhran, ümumi daxili məhsulun aşağı düşməsi, orta aylıq əmək haqqının aşağı düşməsi, bunların hamısı insanlarımızın həyat səviyyəsini aşağı salıb. Amma insanlarımız dözdülər. Bax, həmin o əsgər sayağı. Ümumi yürüşümüzü davam eləməkdən ötürü dözdülər azərbaycanlılar. İndi isə əlbəttə ki, o problemlərin hamısı üzə çıxacaq. Bəli, hansı problemlər bizim qarşımızda olacaq? Əlbəttə ki, ilk növbədə Rusiya ordusunun Azərbaycandakı varlığı. İkincisi, Dağlıq Qarabağ ərazisində. Keçmiş o Dağlıq Qarabağ vilayətinin, bizim ləğv elədiyimiz vilayətin ərazisində erməni terrorçu törtöküntülərinin qalmağı, onların təxribatları, biz müsahibə boyu onların yaratdığı təhlükələrdən danışmışıq. Qarşıdan gələn ildə həmin təhlükələr özünü zaman-zaman göstərəcək, onlar boy göstərəcəklər, onlar bizi narahat eləyəcəklər. Həmin təhlükələr çıxacaq bizim qarşımıza. Nəhayət, sosial-iqtisadi çətinliklər. Bəli, insanların sanki o keyi açıldıqca artıq həmin o sosial-iqtisadi problemlər çıxacaq ortalığa. Bizim insanlarımız daha yaxşı həyata layiqdirlər, haqq eləyirlər. Azərbaycan insanı daha yaxşı rifaha haqq eləyir və insanlarımız həmin bu sosial çətinliklərin acısını hiss eləyəcəklər. Çox təəssüf ki, hətta şəhid ailələrinin, qazilərin belə sosial problemləri həll olunmuyor və onlar bizim qarşımıza çıxacaqlar həmin o sosial problemlər. Əlbəttə ki, həm bu karantin dövrü, COVID-19 pandemiyası ilə bağlı yaranmış çətinliklər, həm də neftin qiymətinin düşməsi ilə bağlı iqtisadiyyata dəyən zərər Azərbaycanın milyardlarla itki verməsi ilə nəticələnib və bunlar bizim qarşımıza çətinlik kimi çıxacaq. Və bir məsələni də vurğulamaq istəyirəm. İkinci Qarabağ savaşı günlərində
Azərbaycan xalqında haqlı bir gözlənti yaranıb ki, Azərbaycan dəyişəcək, idarə etmə dəyişəcək. Korrupsiya ilə mübarizə önəmli bir məqama gəlib çıxacaq. İnsanlar inanıblar ki, bu savaşdan sonra hakimiyyət xalqa yaxın olacaq. Xalqın problemlərini daha dərindən hiss eləyəcək, daha yaxından hiss eləyəcək. İnsanlar inanıblar ki, artıq ölkədə hüquqi, siyasi, iqtisadi islahatlar başlayacaq. Daha əvvəlki kimi seçki saxtakarlığı olmayacaq. Daha əvvəlki repressiyalar olmayacaq. Daha əvvəlki kimi azərbaycanlılar bir-birinə düşmən kimi baxmayacaqlar. O cümlədən vətəndaş cəmiyyətini, müxalifəti sıradan çıxarmaq üçün təşəbbüslər göstərilməyəcək. O gözləntiləri hökumət doğrultmalıdır. Əgər o gözləntilər doğrulmasa, o zaman Azərbaycan xalqının kütləvi narazılığı çıxacaq ortalığa. Əlbəttə ki, qalib xalq, hərbi zəfər qazanmış xalq, özgüvəni bərpa olunmuş, qüruru bərpa olunmuş xalq daha yaxşı idarə etmə tələb eləyəcək. Xalqa yaxın, xalqla hesablaşan, xalq qarşısında məsuliyyət daşıyan və xalq tərəfindən seçilən idarə etmə tələb eləyəcək. Və ona görə də Azərbaycan hakimiyyəti də düşünməlidir və elə bir siyasət aparmalıdır ki, xalqın o yüksək gözləntiləri yüksək bir tənqidi ovqata əvəz olunmasın. İnsanların kütləvi narazılığına gətirib çıxarmasın. Ona görə də bizi qarşıda əlbəttə ki, həm də böyük çətinliklər gözləyir, həm də böyük imkanlar gözləyir, açıq deyək ki. Çünki bizim 2020-ci ildə ən azı qazandığımız hərbi zəfər, özgüvən, milli qurur bizə imkan verir ki, bütün problemlərimizi biz həll eləyək. Millətcə, xalqca, birlikdə bütün gücümüzü bir yerə toplayaq, korrupsiyaya da qalib gələk, qeyri-demokratiyanı da aradan qaldıraq, hüquqsuzluğu da aradan qaldıraq, ayrı seçkiliyi də aradan qaldıraq, hamı üçün bərabər imkanları təmin eləyək. Və nəhayət, Əli bəy, yeni ildə soydaşlarımıza arzularınız. Əvvəlcə yaratdığınız bu imkandan istifadə edib, hər birinizi, əziz həmvətənlər, hər birinizi qarşıdan gələn 2021-ci il münasibəti ilə təbrik edirəm. Hər birinizə can sağlığı, xoşbəxtlik, firavanlıq arzulayıram. Dövlətimizlə, millətimizlə bağlı nə arzularınız varsa, hamısını Allah gerçəkləşdirsin. Arzu eləyirəm ki, 2020-ci ildə qazandığımız bu özgüvən, bərpa olunmuş bu milli qürur bizi tərk etməsin, bizi böyük uğurlara həvəsləndirsin. Biz inanaq ki, millət olaraq birlikdə hər şeyi bacararıq və o cümlədən bu varlığı, böyük sərvətləri olan ölkəmizdə gerçəkdən də biz bütün xalqa xidmət eləyən, hər kəsin hüquq və azadlıqlarını təmin eləyən, hər kəsin özünü reallaşdırmasını təmin eləyən bir hüquq dövləti qura bilərik. Bir sosial rifah dövləti qura bilərik. Çox arzu eləyirəm ki, biz bu ovqatla özünə inam və biz daha yaxşısına haqq edirik istəyi ilə yeniliyi qarşılayaq. Hamınıza uğurlar arzulayıram. Təşəkkür edirik. Bu Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli bəy Kərimli ilə müsahibə idi. Biz Əli bəy ilə söhbəti bir neçə dəqiqə sonra patreon.com Osman qızıda davam etdirəcəyik. Eyni zamanda YouTube kanalının üzvləri də canlı yayımı izləyə biləcəklər. Yeri gəlmişkən artıq Facebook-da da bizə dəstək və sponsor olmaq imkanı vardır. Bu canlı yayımın altında support düyməsini basmaqla siz də bizim sponsorlar ailəmizə qoşula bilərsiniz. Dürüst bir neçə dəqiqə sonra Əli bəy söhbətimizi davam etdiririk. Qoşula bilməyənlər üçün isə Osman qızı TV bir də sabah qayıdacaq. Bəyənirik, paylaşırıq və sabahdək.